biraz uzun çəkdi ömrüm deyəsən. Deyəsən dostlar da darıxdı biraz. Məni yedirtməkdən yoruldu dünya. Çörəyi yoruldu. Suyu yoruldu. Məni gəzdirməkdən bezdi yolları. Gözümə baxmaqdan gözü yoruldu. İstəyənlər istəməkdən yoruldu. İstəyənlər istəməkdən yoruldu. Biraz uzun çəkdi ömrüm deyəsən. Yollar ayağımın altından qaçır. Deyirlər düş daha bu boyda olmaz. Şairin iştahı bu boyda olmaz. Dostlar da bir təhər baxır üzümə. Nə qədər dostum var şəhər dolusu. Çoxunun ürəyi qəhər dolusu. Qohumdan, qardaşdan, özgədən küsüb, baxtından, özündən, güzgüdən küsüb, çoxu ağlamağa bəhanə gəzir. Az qalıb. Az qalıb dözün deyirəm. Dostlar, dözün. Gedəcəyim gün çatar. Nəyə gücüm çatmasa da qola qara bağlamağa, dostları ağlatmağa, yəqin ki gücüm çatar. Ancaq mənim gücüm çatmır. Neyniyim axı? Neyniyim axı mən yazıq? Gücüm çatmır bu dünyadan getməyə. Bu dünya Dərbənd qalası. Nə yolu, nə yol ağası. Qardaşım, atam balası. Gücüm çatmır bu dünyadan getməyə. Sarmaşıb qol qıçma yaşıl-yaşıl otları, bumbuz buludları basır başımdan. Çayları su alır gözüm yaşından. İynə ilə gör eşə-eşə, dizimlə yer eşə-eşə, atlattım ömrümü 30 yaşından. Gücüm çatmır. Gücüm çatmır bu dünyadan getməyə. Dalımca ağız əyənlər, şairlərin ehsanını yiyənlər, şair olan cavan ölər deyənlər. Mənim şair olmağa gücüm çatmır. Öldür məni. Ölməyə gücüm çatmır. Gücüm çatmır. Gücüm çatmır bu dünyadan getməyə.